Amma tema maraqlı temadır. Hə, hə, yığ elədir, onda yığ elədir. Birinci söz Məlbəkidir. Alo. Alo. Salam, əziz. Salam, salam, necəsən canım? Yaxşısan? Şükür Allah, sən necəsən? Ceyhun, deməli bir dənə zəng gəlib mənə, sonra görüşdüm mənə adamlarla. Dünən zəng vurmuşdular mənə, bugün görüşdüyün hal-hazırda oturmuşam, dostlarla eşidirlər də səni. Bu 7-17-də yadıma gəldi bizim oxuduğumuz vaxtlar, iştiraklarımız. Aha. Həmini bunlar təzə lahiyyə düzəldirlər, baba qardaşlar. Təzə lahiyyə düzəldirlər, istəyirlər ki, həmin lahiyyənin tezdəndən gətirsinlər. Amma o 7-17-də ən yadda qalanlar, kimlər ki yadda qalıb, həmin adamları yığmaq istəyirlər bir yerə. Orada bir səhnə olacaq Nəlbəki boyda. Nəlbəkin içində belə dairəbə oturucuyuq. Biz belə də indi sənsən. Nəyin içində? Nəlbəki, Nəlbəki də çay süzüb içmirsən. Onda bu qar bəxtiyara çağır da Nəlbəki üçün. Sağ ol, sağ ol Ceyhun. İri qabağa getmirsən, hazır cavab olmuşsan. Nəlbəki işində bu qar bağında. Özü də deyirlər ki, hamısı kəpənəyi taxmalıdır. Yəni, babıçıqada bilirsən kəpənəyi. Hamısı kəpənəkdə olmalıdır, qara kostyumda, nə bilim nə. Sən də var da yəni ki. Sonra qabalı, mənə baxın, qabalı turşusu var özdə evdə sözdə, turşu zad qabalı turşusu belə. Haa, var, qardaş, var. Var, amın qabalı turşusu olsaydı pis olmazdı, yəni. Nəlbəkin sizə tökmək lazımdır onu. Zarafat edirəm, sənə ciddi danışıram. Özür də, mənə bax, bu istilər bu dekabrın 31-də getsin efirə. Həmin günü də orada müğənlərdən biri Şaxta Baba olmalıdır, biri də Sniguruçka. Oğlum da, qardaş. Şaxta Baba olarsan, yoxsa Sniguruçka olsun. Məsləhətdən, şansı məsləhətdir. Mən saxım yoxdur da, keçərəm mən. Mən siz durus gələmə, Şaxta Baba. Onda sənə gərək saxlayım, Noruz bayramına keçən oynayasam. Ayca, Noruz bayramında qanla başına keçər oynayasam. İndi uşaqlar ərisi bir şey olacaqlar. Məsəlçün, indi olu bilsin, baxım görün bizimkilərdən, könlülərdən. Orada it bərbəri zat dolmalıdır, itin nə bilim bərbəri, sonra nə bilim, belə-belə şeylər olacaq. İndi sən Şaxta Babanın üstündə durursan, sonra Aynur Dadaşov edəcəm, məsələn, gəncə təndir zat pişirsin orada, bax, belə-belə şeylər də, başa işləyəm belə. Aynur Dadaşov, o da var, işin içində elə. Allah, yadıma gəlir o vaxtları, Vietnam mazı var deyə, belə sürtürdük gicgahlarımıza, nə bilim, məndə indi də var, ədəm burnuma sürtürəm. Vietnam sıxılmaz. Vietnam, ay, valla, des, Ceyhun, sən. Bilir də, bu oğlan bilir, hər şey bilir. Dişləyirəm sən. Bizdə yoxdur, o Vietnam sıxılmaz da lazım olacaq, çünki orada ola bilər ki, biraz baş ağırlığa azadlar olsun. Bizdə Vietnam sıxılmaz da hara? Bu qar bəxtiyarı bu, deyərik, mənə baxı, bu qar bəxtiyarı bu, deyərik, vedrezat da gətirər də, nərmikilərdə çalmağa bir dənə vedrezat da qoy bilər, elə bilərik bunu. Allah, haftafada da çalır, nə istəyən edir. Ceyhun, eşidirlər, burada uşaqlar səsi qoymuşam selektorə. Bankı qapağı. Yəni ki, qardaşlar da nə fərq var ki? Oğlandır, hamısı. Oğlandırlar, hamısı oğlandır, bir dənə qız da var. Bir dənə qız da var. Bir özünü qız kimi seviyor. Banka qapağı zad, nə bilim, vüqarı deyərik gətirər, nə bilim. Olar, olar, olar. Sanızdır, belə şeylər zad. Vüqar hər şeydə çalır, maşallah. Yaxşı Ceyhun, öpürəm səni yığı, bir də bir dəqiqə deyəm. Ceyhun Nəhmətov idi bizlə telefon xəttində, örmət tamaşaçılar. Ceyhun, salam. Salam. ATV kanalından, üçümüz proqramından Elcan danışır səndən. Ayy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 y
Tamamlayıram, necə sağalsın? Sağ ol. Bir də onu bilirəm ki. Bir də onu bilirəm ki. Vüqar top əvəzinə səni çiləyəcək. Ayla, mən əbəddə edəm bunu da əbəddə. Ceyhun, biz səni salamlayırıq. Burada bütün tamaşaçılar səni eşitdilər. Amma maşallah, İzzət bütün sözləri sənə səslənirdi. Sən də çox məharətlə hamısına cavab verdin. Sağ olun, sağ olun. Təşəkkürlər əzizim. Alqışlar Ceyhun Mehmet olan.